Bəzən görürsünüz ki, övladların 14-15 yaşları var, 16 yaşı var artıq, hansı ki onun boynunda artıq vəzifə də oruç tutmaq. Amma analar bəzən görürsünüz, yaxud da atalar, sən zəifləyərsən, sən dərslərini oxuya bilməzsən, sənin orqanizmin hələ zəifdir, sənin üçün hələ tezdir deyə düşüncələrindən övladını oruç tutmağa qoymur. Hansı ki, onun artıq boynundadır. Bəzən görürsünüz, valideyn özü etmir bu işi. Amma o həvəslə, o istəklə, o işi görmək istəyən övladının da qarşısını alır. Qarşısını alırsa ana da bilsin, həmin o işi qarşısını alan ata da bilsin ki, Allahın əmrinin qarşısını aldığına görə günah etmiş olar. Ona görə yaxşı olar ki, övladı əgər o işi görmək istəyirsə sevinsin, onun üçün şərait yaratsın səhər durmağına, imsakda, belə deyim, imsak vaxtı onun yaxşı yeməklərdən istifadə etməsinə, kalorili yeməklərdən yeməsinə və gün ərzində kömək eləsin ki, o orucunu tuta bilsin. O orucu tutmaqlıq, belə deyək, həmin övladın dərslərinə heç bir aidiyyatı yoxdur ki, zəifləməsinə səbəb olmaz. Ona görə valideyn yaxşı olar ki, əlavə olaraq qeyd etdim, bəzi valideynlər ki, bu məsələyə belə yanaşırlar, yaxşı olar ki, övladlarına kömək olsunlar ki, o övladlar orucunu tuta bilsinlər.